Qarabağda məhv edilən 5 terrorçudan ikisi Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusudur. Bu barədə Kaliber AS hərbi siyasi portalı məlumat yayıb. Portalın verdiyi məlumata görə hazırda Rusiya sülhməramlı kontingenti Azərbaycan tərəfi ilə sözgedən hərbiçilərin cəsədlərinin Ermənistana təxliyəsini razılaşdırmağa çalışır. Xatırladaq ki, Paşinyan daxil olmaqla İrəvanın rəsmiləri iddia edir ki, Ermənistan Silahlı Qüvvələri güya Azərbaycan ərazisindən tamamilə çıxarılıb. Hazırki vəziyyət isə açıq-aydın onu göstərir ki, Ermənistan nəinki iqtisadi baxımdan qeyri-qanuni silahlı dəstələri dəstəkləyir, hətta Ermənistan Respublikasının hərbi qüvvələrini tam olaraq bizim ərazidən çıxarmayıb.